Bu günkü mərzumuzu Zəhir Hacibəyova həsr edirik. Bu Zəhir Hacibəyəli mədəniyyət tariximizdə cahi bəstəkar, qəşəngcə müsiqi sənətimizin və milli operamızın banisi, musiqişünas, salım, poblisist, dramaturq, pedaqoq vəçtəmaye xadəm kimi xüsusi yer tutur. O, 1985-ci sentyabrdan 8-də Ağcaqəbədədə Kət Mirzəsi Əbilhüseynin ailəsində dünyaya göz açdı. Şahova Qafqazın Konservatoriyası Şəda keçir. Ailədə üç qardaş kibacı olublar. Balaca Üzeyir xalq mahnılarını, muğamları avazla oxuyur, tarda çalırdı. Şahova zəngin ifaçılıq mühüdü onun musiqi istedadının işaflarına böyük təsir göstərmiş. Şəda Tiflis Təkcə Qor məndə ssenariyasında Moskvada, Sankt-Peterburqda tənsil alan Üzeyir Hacıbəyli Cəbəl qəzasının Hadruz kənd məktəbində sonra paxta müəllim işləyir. Firdaws İslamiyyat Təbriz mehmanxanalarında və kirayədə yaşayır. Leyla və Məcnun operatoru mehmanxanada qalarkən yazır. 1980-ci ilin yanvar 25-də Asıs Ənanovun Tağıyevin teatrında oynanılan Leyla və Məcnun ilə təkçi Azərbaycanı deyək, bütün müsəlman şərqində opera zəhnətinin əsasını qoyuş. Gənc bəstəkar bir-birinin ardından Şehrsənan, Rüstəm və Səhrab, Şah Abbas və Xurşidbanu, Əsli və Kəram, Harun və Leyla moğam operalarını yazır. Şərqdə ilk opera tənarəması da vizir bəy adı ilə bağlıdır. O olmasın, bu olsun. Arşin Malala Musilinin komediyaları onu ən məşhurlaşdırır, ən çox məşhurlaşdırır. Müziyyət yaradıcılığının zirvəsi Çaraoğlu operası sayılır. Məlif pa sərcə klassik opera qaydaları əsasında bitkin ariyalar, kütləvi xor səhnələri yarada bilər. Sevgili canan, sənsiz romantları isə Müslim Məqamayev ifasında Azərbaycan musiqi xəzinəsinin ən dəyərli incilərindən hesab olunur. Üzeyir Hacıbəyli Bakı Musiqi Texnikumuna, Azərbaycan Milli Akademiyası İncizəh Tənzinstitutuna, Azərbaycan Dövlət Konservatoriyasına və Steqarlar İttifaqına rəhbərlik edir. İnc xalq çalğı qalətləri orkestri və Azərbaycan Dövlət Xoru yaradıb. Tələbələrinə ata qayğısı ilə yanaşan Üzeyir bəyin təzriq prosesinə maraqlı yanaşmaları var idi. Müəllim tələbələrin mühazirəyə gəlməməsinə şikayət edəndə Üzeyir bəy dəvəsini soruşarmış. Əvəlsizmismi ki, sizin mühazirələriniz zamanı auditoriyanın boş qalmasında təkcə tələbələr günahkardır. Oxun hara atıldığını başa düşən müəllim mühazirələri daha detallılaşardı. Bəstəkar və publisist bu iki səs çox nadir hallarda yanaşı işlədilir. Zəhirbəy də belə nazir şəxsiyyətlərdən biridir ki, həm bəstəkar, həm də publisist olub. Tahir Pəstəkar dövrünün ən yüksək mükafatlarına, fəxri fəət fərmanlarına, o cümlədən SSR-ın xalq ardısı adnəlayiq görülüb. Onun haqqında Üzeyir Ömrü, Üzeyir Hacıbəyov Əbədi iftixarımız filmləri çəkilib. Tahir Pəstəkarın doğum günü 1995-ci ildə Azərbaycanın Milli Musiqi Günü kimi qeyd edilir. Artıq beş ildir ki, ölkəmizdə Üzeyir Hacıbəyli Beynəqəmsiki festivalı keçirilir. Bakı Musiqi Akademiyası Azərbaycan Bəstəkçilər İttifaqının möhtəşəm salonu Tələs Simfonik Orkestri paytaxtımızın mərkəzi küçələlərindən biri onun adına daşıyır. Ev muziqi Bakıda Memorial Ev muzeyi fəaliyyət göstərir. Musiqi Akademiyasının qarşısında heykəl qoyulub. Bügədər çox sağ olun.